Atmosfer havasının keyfiyyətinin monitorinqi gündəlik olaraq Bakı şəhərinin Səbail, Xətai, Nizami, Nərman Nərmanov rayonu, Sumqayıt və Gəncə şəhərləri ərazisində hava keyfiyyəti üzrə fasiləsiz fəaliyyət göstərən avtomatik stansiyalar vasitəsilə həyata keçirilir. Stansiyalardan əldə etdiyimiz məlumatların təhlilinə əsasən 18 may tarixində Bakı, Gəncə və Sumqayıt şəhərlərində dispersiyos hissəciklərinin orta suqallıq kataloqları norma daxilində olmuş Çikləndirici qaz qarışıqlarından dəmqazının miqdarı Xətai rayonunda 1.7, Səbayı rayonunda kükürt qazı 1.2, azot dioksidinin miqdarı isə Gəncə şəhərində 1.3, Sumqayıt şəhərində 1.2 dəfə normadan çox qeydə alınıb. Təyin olunan digər hava keyfiyyəti göstəriciləri norma daxilində müəyyən edilmişdir. 19 may tarixində səhər saatları üçün avtomatik stansiyalardan əldə etdiyimiz məlumatlara əsasən, Xətai rayonunda təyin olunan hava keyfiyyəti göstəricilərindən dəmqazının miqdarı normadan 1.7 dəfə çoxdur. Təyin olunan digər hava keyfiyyəti göstəriciləri norma daxilindədir. Metroloji şəraitdən asılı olaraq gün ərzində havada orta çirklinmə səviyyəsi olacağı ehtimal olunur.